Milli Dövlətçilik Partiyasının həbsdə olan sədri Nəmət Pənahlının vəkilləri və yaxınları onun oğlanları reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun ofisində mətbuat konferansı keçiriblər. Məhkumun qardaşı Səməd Pənahlı qeyd edib ki, iyulun 2-sində Nəmət Bakı İstintaq Təcridxanasının karsiyada yerləşdirilib. Hakimiyyət onu fiziki cəhətdən məhv etmək istəyir. Partiya sədrinin qardaşı belə deyir. O hesab edir ki, iş itkindən siparişli xarakter daşıyır. Pənahlının axtarış zamanı müsadirə olunmuş arxivləri hələ də qaytarılmayıb. Qardaşımın azad edilməsi xahişi ilə Prezident İlham Əliyevə müraciət etmişəm, deyə Səməd Pənahlı bildirir. Lakin bundan sonra Nəmət karserə salınıb, evinə isə Paşa Sığorta şirkətinin əməkdaşları gələrək borcları olduğu üçün əmlakının müsadirə olunacağını bildiriblər. Bütün bunlar göstərir ki, Nəmət Pənahlıya qarşı aparılan kampaniyanın başında İlham Əliyev durur, deyə Səməd Pənahlı əlavə edib. Onun sözlərinə görə Pənahlının ailəsi bütün beynəlxalq təşkilatlara müraciət etmək, habelə Türkiyə hakimiyyətindən siyasi sığınacaq istəmək niyyətindədir. Vəkil Samir İsayev bildirib ki, Nəsimi rayon məhkəməsinin Nəmət Pənahlının 6 il müddətinə azadlıqdan məhrum edilməsi barədə hökmündən apellyasiya şikayəti verilib. Pənahlının karserə salınmasına gəlincə, vəkilin hələlik bunun səbəbləri barədə tam məlumatı yoxdur. Eyni zamanda o, əmindir ki, müdafiə etdiyi şəxsin hüquqları kobud şəkildə pozulub.